Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Daxili İşlər Nazirliyi ölkə ərazisində 60 gündən artıq olduğu yer üzrə yaşayan vətəndaşların qeydiyyata alınması ilə bağlı prosedurlara izah verib. Global Net haber verir ki, Nazirliyinin mətbuat xidmətinin əməkdaşı, polis baş leytinantı Nurlan Əliyev APA-nın sorğusuna cevab olarak bildirilib ki, şəxsin olduğu yer onun yaşayış yeri sayılmayan, yaşayış yerindən kənarda 60 gündən artıq yaşamaq istəyən vətəndaş, həmin yerə gəldikdən sonra 7 gün ərzində istirahət, səs vermə iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzn günü istisna olmaqla, internet üzərindən Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin saytına daxil olmaqla olduğu yer üzrə qeydiyyata alınır. Din rəsmisi qeyd edib.